Həmsə salam dostlarım. Bu gün sizə "Binary Swap ilə İşləmlər" başlığı altında 5-ci videomu çəkirəm. Tezə başlayanlar üçün bu videoların faydalı olacaqdır. Bu gün long və short pozisiyalar nədir? Necə istifadə edirik, onu göstərəcəm. Long və short nədir? Yuxarıda "Buy" yazılıb, aşağıda "I Long" var. Sağ tərəfində də short var. Bu gün bunlara baxacağıq. Kaldıratlı pozisiyalarda əsl məntiq Məsələn, mənim 100 dollar olduğumu fərz edin. 5x ilə e, biz pozisiya açdığımızı düşünün. Yəni mən 500 dollar əldə edə bilərəm. E, Pozisiyamı böyüdə bilərəm. Əldə edəcəyim karım da arta bilər. İtirəcəyim də e, məbləğ arta bilər. Yəni iki tərəflidir. Mən coin-in qiymətinin bazarda bu səviyyələrdən artacağını düşünürəmsə, long girməliyəm. Yəni qiymətinin qalxdığını düşünürəm. Hal-hazırdan burada bu coinin qiyməti 18200 dollardır. Amma mən pozisiya açmamışdan qabaq araşdırıb texniki analiz etmişəm və qiymətin 17000 dollar olacağını düşünürəm. Short e, açıram o zaman da. Burada əsl məqsəd mən short e, pozisiyası açsam da qazana bilərəm, e, long da açsam qazana bilərəm. Təkrarlarsa longa qaydıram və bir nümunə ilə bunu sizə göstərəcəm. E, indi bazar kıymetinin olduğu yerden long pozisiyası açacağım size örnekli göstereceğim. Yani 18.210 dolar. Bu kıymetten gireceğim. 210 dolar e, long pozisiyası açtım. 18.210 dolar benim giriş yerimdir. 0'dan yüzde bir dolar kar elde edemişe. Kar etmemin sebebi ise girdiğim kıymet yani 18.210 dolar. Lakin güncəл qiyməti isə 18211 dollardır. Yəni long pozisiya açdığım üçün mənim girdiyim qiymət səviyyəsi artdıqca qazancım da bir o qədər artır. Mən diqqətsizlik eləyib burada cross açmışam. Lakin siz cross-da açmayın əməliyyatlarınızı izoledə açın. Cross-a sizə tövsiyə eləmirəm. Spotda pulunuzun hamısını e, itəcəksiniz deyə bir şey yoxdur. Lakin vadəlidə bu mümkündür. PML yazılan dollar bazında qârımı göstərir. Yəni 15 sent qârım var. ROI dediyi yer isə faiz olaraq nə qədər artdığını göstərir. Bu pozisiyana bağlayıram, daha sonra cruise izolyəyə çevirib, sonra isə sell yazılanə toxunuram. Short qısa mənasına gələn bir ifadədir. Aşağıda ə e, kosiya yazılan yerdə nə qədər dollarla bağlayacağımızı göstərir. 218 dollarlıq girdim 3x ilə, 3-ə vurduqda isə 655 eləyir. Yəni mənim 218 e, dollar olmasına baxmayaraq, mən əslində 655 dollar həcmində bir pozisiya e, daşımış oluram. Giriş yerim 18209. Qiymət buradan aşağı düşərsə, mən qazanmağa başlayacağam. Yəni girdiyim səviyyəyə görə düşərsə qazanacam. Lakin qi qiymət artmağa başlayarsa mən lik olacam. Yəni 24180 dollara qədər gəlsə mən zərər eləyəcəm. Spotda olduğu kimi burada da alıb-sataraq qazanırıq, ə, qazanmırıq. Pozisiya açırıq və bağlayırıq. Kaldıratçılı pozisiyalar buna görə çox risklidir. Videomu bəyənib kanalıma abunə olmağı unutmayın. Ümid eləyirəm sizlər üçün faydalı videolar olacaqdır bundan. Açıklamadakı linklə Telegram kanalımızı hamınıza gözləyirəm. Hələlik sağ olun.